Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün Xırdalanda, əla bir yerdə, köprü bina, tikinti şirkətinə məxsus olan Qərb Ulduz yaşayış kompleksində. Bu kompleks Heydər Parkından cəmi 50 metr məsafədə yerləşir. 16 mərtəbəli yaşayışlı binanın 12-ci mərtəbəsində ümumi sahəsi 51 kvadrat metrdən ibarət olan iki otaqlı və super təmiri kupçalı mənzil çəkib sizə təqdim edirəm. Mənzilimizin qonaq otağı çəkişlərlə göstər, geniş qonaq otağı kupçalıdır, kupça götürülüb tam hazır vəziyyətdədir. İsitmə sistemi kombidir, radiatorlar quraşdırılıb, geniş mətbəxi, bütün mətbəx olan hissələr istipoldur. Həqiqətən yerləşmə yeri çox əla bir yerdir. Bina tam yaşayışlı binadır. İki sürətli lift, qaz, su, işıq, internet xətti daimidir. Giriş hissəsi çək göstər, seyf qapı, qeyd etdiyim kimi mətbəx olan hissələr istipoldur. Duş kabinanın yeri nəzərdə tutulub, aksesuarlar quraşdırılıb. Burada isə geniş yataq otağı, gənc ailənin yaşamağına və yaxud alıb dərhal 400 manata kirayə vermək üçün optimal bir variantdır. Qiymət neçə min demişdi? 92 min manat. Real alıcı gələrsən, sənə qiymətdə endirim edəcəm. Sağ ol.